أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. اللهم كل وليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرزك طوعا وتمدئه فيها طويلا برحمتك يا أرحم الراحمين. بسم الله الرحمن الرحيم. Sizi ve özümü en değerli nimet olan takvaya davet ederim. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Cuma hutbemizin birinci hutbesi hamımızın çok zikir ettiği, okuduğu Fatiha suresinin fazileti hakkındadır. Elbette Kur'an-ı Kerim'in her bir suresi, o cümleden Fatiha suresi de büyük, geniş, manalı cildlerle kitablar, tefsirler yazılıb bu sure ayalar hakkında. Xulasa şəkildə inşallah sizin nəzərinizə və xidmətinizə inşallah çatdıracağam. Qeyd etdiyim kimi ən çox oxunulan bir surədir. Ən azı möminlər gündə 10 dəfə bu surəni oxuyur, Fatiha surəsini. Harda? Namazlarda. Sub, zöhür, əsr, Şam xiftən namazlarında, bir ikinci rikətlərdə Fatiha surəsi. Bütün vacibi və müstəhəbbi namazlarda vacibdir ki, Fatiha surəsi oxunulsun. Fatihədən sonra Qur'an-ı Kerimin 113 surəsinin istənilənini seçib tam oxuya bilərsən. Amma Fatiha surəsini dəyişdirə bilməzsən. Dəyişsən namazın nədir ki, batildir. İstər müstəhəbbi namaz, İstərsə də vacibi namazda. Hətta məclislərdə ki, məclisi idarə edən molla ki, görürsən nə oxuyur? Fatihə deyir, rəiyyət də onun fərqinə varmadan, bilmədən bunu oxuyur. Çünki Allah Taala bu surədə bərəkət qərar verib, bərəkət nazil edib. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, Şeytan ki, insanın ən böyük düşmənidir, iblis, dörd yerdə fəryad çəkdi, dörd yerdə. Birinci, Allah dərgahından qovulandan sonra. İkinci, yerdə məskən salandan sonra. Üçüncü, Həzrəti Peyğəmbərə peyğəmbərlik veriləndə, yəni İslam dini vücuda gələndən sonra. Dördüncü də Fatihə surəsi nazil olandan sonra. Fəryad çəkdi. Bundan biri də Fatiha surəsi nazil olanda şeytan fəryad çəkdi. O qədər bərəkətli surədir ki, Allah Taala namazda məhz bu surəni bizə əmr edib. Namaz ki, möminin meyracıdır. Peyğəmbər buyurur ki, möminin meyracı namazdır. Meyraca getmək üçün də gərək bu Fatiha surəsini oxuyasan. Yəni, meyraca getmək Fatiha surəsindən keçir. Bu surə qeyd olunur ki, Məkkədə nazil olunub. Başqa bir rəvayətdə var ki, bu surə Mədinədə nazil olub. Bir başqa yerdə var ki, bu surə iki dəfə nazil olub. İki dəfə. Ona görə də bu surəyə deyərlər Səbul Məsani. Yəni, iki dəfə nazil olan 7 ayəli surə. Bir dəfə nazil olub namaz vacib olanda Peyğəmbərə nazil olub. İkinci dəfədə Müsəlmanların qibləsi Beytul Müqəddəsdə Məscudul Hərama Kəbəyə tərəf yönəldirəndən sonra bu surə vacib olub. Bu surənin fəziləti haqqında bir çox hədislər var. Məsəl üçün, hədislərdə var ki, hər kəs istəyir hacətləri həyata keçsin, Fatihə surəsini çox oxusun. Həzrəti Peyğəmbərimiz buyurur ki, İnnə Fatihətul Kitabu Əşrafu Məfi Kunzul Arş. Həqiqətən də
Fatihə surəsi müta'al Allahın ərşinin xəzinələrindən mövcud olanların ən üstünü və şərəflisidir. Başqa bir yerdə Həzrət buyurur ki, hər kəsin mühüm hacəti varsa, sıxıntısı varsa, 41 dəfə Fatihə surəsini oxusa, sıxıntılardan uzaq olar, hacətləri də rəvə olar. 41 dəfə ki, Sid Qurayn oxusan. Cabir ibn Abdullah deyir ki, İslam Peyğəmbəri mənə buyurdu, istəyirsənmi Allah Taalanın öz kitabında nazil etdiyi surələrin ən fəzilətlisini sənə öyrədim? Ərz etdim ki, bəli, ya Rəsulallah. Peyğəmbər Fatihə surəsini öyrətdikdən sonra buyurdu, ey Cabir, hiyə şifaun min kulli da'in. Ey Cabir, bu surə bütün dərdlərə dərmandır. Bütün dərdlərə dərmandır. Digər bir rəvayətdə Əli ibn İbrahim mötəbər sənədlərlə İmam Cəfər Sadiq əleyhissalamdan nəql edir ki, əgər sən Fatihə surəsini bir ölüyə 70 dəfə oxusan, ruh onun bədəninə daxil olsa təəccüblənmə. Ruh onun bədəninə daxil olsa təəccüblənmə. Şübhəsiz ki, burada bir nöqtə var ki, o Fatihə surəsini oxuyan şəxs gələk məsumun tələbəsi olsun, təqvalı olsun, müxlis olsun, ixlas olsun, ürəyin oxusun ki, bu da, yəni ki, təcrübədən keçib ki, İmam Cəfər Sadiq əleyhissalamdandır bu hədis. Cəlaləddin Suyuti özünün məşhur Əd-Durul Mənsur əsərində Həzrəti Peyğəmbərdən belə bir hədisi nəql edir ki, Peyğəmbər buyurur ki, hər kəs Fatihə surəsini oxusa elə bil ki, Həzrəti Musaya nazil olan Tövratı, Həzrəti İsaya nazil olan İncili, Həzrəti Davuda nazil olan Zəburu və mənə nazil olan Furqanı, yəni Qur'anı oxumuşdu. Gör nə qədər bərəkətli bir surədir. Hədisin xülasəsi belədir ki, Tövrat, İncil, Zəburda olan sözlərin xülasəsi Qur'anda zikr olunub, Qur'an-ı Kerimdə də zikr olunan həqiqətlərin də xülasəsi Fatihə surəsində zikr olunub. Ki, məşhur bir möhtəbər bir, mütəvatir bir hədisdir. Bunu bir neçə dəfə qeyd etmişik. Yenə inşallah qeyd edəm. Əli əleyhissalamın yanına Cabir gəldi. Dedi ki, bir axşam gəldi. Ya Əli, mənə Fatihə surəsinin fəzilətlərindən danış. Əli əleyhissalam başladı Fatihə surəsinin fəzilətindən ta sub oldu. Cabir getdi evə. Axşam, sabahı axşam yenə gəldi. Yenə başladı ardını davam etdirməyə. Yenə sub oldu, sub namazını qıldılar. Yenidən üçüncü gecədə Cabir dedi ki, ya Əli, üç gecədir Fatihə surəsinin fəzilətindən danışırsan, amma hələ qurtarma. Əli əleyhissalam buyurdu ki, Fatihə surəsinin fəzilətlərini əgər kitablara yazmaq mümkün olsa və bu kitabları 7 dəvəyə yükləsək, yenə az olacaq. Bu qədər böyük fəzilətlər var. Ondan sonra Həzrət buyurur ki, Allah Taala bütün sirlərini, kəşflərini, elmlərinin hamısını cəmləşdirib lövh-ü məhfuzda. Və onların da hamısını xülasələndirib, o elmlərin, kəşflərin hamısını xülasələndirib müqəddəs Qur'an-ı Kerimdə. Qur'an-ı Kerimdə hər bir elmdən, sirdən xəbərlər var. Sonra Həzrət buyurur ki, Allah Taala bütün bunların da hamısını cəmləşdirib, xülasələndirib Qur'an-ı Kerimdə olan Fatihə surəsində. Fatihə surəsi bu qədər önəmlidir ki, bütün sirlər, kəşflərin hamısı Fatihə surəsində gizlənib, kodlaşdırılıb. Ondan sonra hədisin davamını, məqsəd Fatihə surəsi idi, davamını da elə deyim. Həzrət buyurur ki, onların da hamısını cəmləşdirib Fatihə surəsinin əvvəlində olan Bismillahirrahmanirrahim cümləsində onların da hamısını cəmləşdirib Bismillahirrahmanirrahimin ilk hərfi olan B hərfinin nöqtəsində. Ərəb dilində B hərfi belə xətt aşağıda nöqtədir. Və sonra buyurur ki, Həzrət buyurur ki, həmən B hərfinin nöqtəsi də mənəm.
Yəni ki, mən bütün elmlərdən Allahın iradəsi ilə vaqifəm. Məqsədim budur ki, Fatiha surəsində hər şey cəmləşib, xülasələndirilib. Bu surə o qədər məna incəlikləri vardır ki, bu surədə həqiqətən də insan onu bəyan etdikdə aciz qalır. İmam Həsən əleyhissalam buyurur ki, yəhudilərdən bir dəstə Peyğəmbərin huzuruna gələrək dedilər, o yeddi xislət hansıdır ki, Allah Taala onu Peyğəmbərlərin içində yalnız sənə və sənin ümmətinə verib. Yeddi xislət hansıdır? Həzrət buyurur ki, o yeddi xislətdən biri yeddi ayədən ibarət olan Fatiha surəsidir ki, Allah Taala onu mənə və ümmətimə verib. Sonra buyurur ki, Fatiha surəsini hər kəs oxusa, Allah Taala ona göydən nazil olan bütün ayələrin oxunmasının savabını verər. İmam Rıza əleyhissalam isə buyurur ki, Həzrət Peyğəmbərdən buyurur İmam Rıza əleyhissalam, deyir ki, İzzət və Cəlal sahibi Allah buyurur, Fatiha surəsini özümlə bəndəm arasında bölmüşəm. Bismillahdan Məliki Yevmiddinə qədər Allah Taala buyurur ki, mənə məxsusdur. Oradan da Vələddallinə qədər bəndəmə məxsusdur. Mən bəndəmə icazə vermişəm ki, Fatiha surəsini oxuyarkən ürəyindən keçəni məndən istəsin, nəticədə də mən onun hacətini verim. Ondan sonra buyurur ki, hədisi qudsidə var, buyurulur ki, bəndə bu surəni oxuyarkən Bismillahirrahmanirrahim dedikdə Allah Taala buyurar ki, bəndəm öz işinə mənim adımla başladı. Gərək də mən bu işi tamamlamaqda ona yardım edəm və bütün hallarda bu işi onun üçün mübarək qərar verirəm. Bəndə əlhamdülillahi rabbil aləmin dedikdə, həm sənalar aləmlərin Rəbbi olan Allaha məxsusdur dedikdə, İzzət Cəlal sahibi Allah Taala buyurar ki, bəndəm mənə həmd edərək məni təriflədi. Və əlində olan bütün nemətləri mənim ona əta etdiyimi, həmçinin öz qüvvət və qudrətimlə bütün bəlaları ondan uzaqlaşdırdığımı bilir. Ey mənim mələklərim, Allah buyurar. Siz də şahid olun ki, mən ona dünya nemətlərindən əlavə axirət nemətlərini də əta edəcəyəm. Və dünya bəlalarını ondan uzaqlaşdıracağam. Axirət bəlalarında ondan uzaqlaşdıracağam. Bəndə ki, Ər-Rəhmanir-Rəhim dedikdə, Allah Taala buyurar ki, bəndəm şəhadət verdi ki, mən mehriban və mərhəmətliyəm. Ey mələklər, siz də şahid olun ki, mən öz rəhmətimdən və əta etdiklərimdən onun payını kamil şəkildə verəcəyəm. Bəndə ki, Məliki Yevmiddin dedikdə, Allah Taala buyurar ki, ey mələklər, siz şahid olun, o mənim qiyamət günümün sahibi olduğumu təsdiq etdiyi üçün mən də həmən günün sorğu-sualını onun üçün asanlaşdıracağam. Mən həmən gün onun yaxşı əməllərini qəbul edərək pis əməllərindən keçəcəyəm. Bəndə ki, İyyəkə nə'budu dedikdə ki, sənə ibadət edirik, İzzət və Cəlal sahibi olan Allah Taala buyurar ki, bəndəm düz deyir, o mənə ibadət edir. Ey mələklər, siz də şahid olun ki, mən onun etdiyi ibadətə o qədər savab verəcəyəm ki, onun mənə ibadət etməsinə qarşı çıxaraq, bu işi bəyənməyən kəslər onun bu halından həsrət çəkərək ona qibtə edəcəklər. Bəndə ki, İyyəkə nəstəin dedikdə, Allah buyurar ki, bəndən məndən kömək istəyir. Mənə pənah gətirir, ey mənim mələklərim, siz də şahid olun ki, mən ona gördüyü işdə kömək edərək çətinliklərdə fəryadına çatacağam. Çətinliyi çox şiddətli olan qiyamət günündə isə əlindən tutaraq ona yardım edəcəyəm. Bəndə ki, ihdinə sıratəl müstəqim dedikdə, bizi sıratəl müstəqimə tərəf yönəldi. Allah Taala buyurar ki, doğru yola hidayət olmağı istəmək mənim bəndəmin haqqıdır. Və onun haqqı var ki, ürəyindən keçən hər bir şeyi məndən istəsin. Mən bəndəmin istəyini qəbul edərək ona arzuladığını ona bəxş edəcəyəm. Axirətdə isə onun sorğu-sualını qorxusdan
O amanda saxlayacağam. Qorxudan onu mən amanda saxlayacağam. Yəni Fatiha surəsi haqqında bu mötəbər bir hədis idi. Muhammed Ali Muhammedə salavat zikri də inşallah. Allahümme salli Muhammed. Bir yerdə qeyd olunur ki, Roma kilsəsində işləyən mötəbər bir ruhanilərdən, yəni papalıq dərəcəsinə çatan bir şəxslərdən bir gün Abbasi xəlifələri üçün belə bir məktub yazır həmən şəxs. Deyir ki, biz İncil kitabında oxumuşuq ki, hər kim ixlas ilə bu surəni oxuyarsa, Allah onun cəsədini atəşə haram edəcək. Bu surədə bu 7 hərf olmaz. S hərfi, cim hərfi, x hərfi, za, şin, z, bir f hərfi. Deyir, biz nə qədər axtardıqsa belə bir surəni nə İncildə, nə Tövratdə tapmadıq. Sizin səma kitabınızda belə bir surə varmı? Məktub yazıb Abbasi xəlifəsinə. Bu məktubu da alan Abbasi xəlifəsi alimləri yığır, bu sualı verir bunlara. Onlar da bunun qarşısında aciz qalırlar. Aciz qalırlar. Və həmən dövrdə İmam Hadi, 9-cu imam, Muhammed Taqi əleyhissalamın dövrünü təsadüf edir bu hadisə. İmam Muhammed Taqi əleyhissalamı Abbasi xəlifəsi çağırır, bu sualı verir. İmam da buyurur ki, bu surə Həmd surəsidir, Fatihə surəsidir. Ki, Fatihə surəsində bu hərflər yoxdur. Həzrət buyurur ki, S hərfi yoxdur, yəni S səbura, həlak işarəsidir ki, Fatihə surəsində həlakdan söhbət getmir. Cim hərfi yoxdur, cəhimə, cəhənnəmin adlarından birinə işarədir ki, bu surədə bu keçmir. X hərfinin xəbisə işarədir, Z hərfi zəqquma işarədir, cəhənnəmin zəhərli qidası zəqqum. Ondan sonra deyir ki, şin hərfi şəqavətə işarədir, yəni bədbəxtli işarədir ki, bu surədə o bədbəxtçilikdən söhbət getmir. Za hərfi zülmətə işarədir ki, bu surədə ondan söhbət getmir. F hərfi də afətə, yəni bəlaya işarədir ki, bu surədə bundan söhbət getmir. Xəlifə bu cavabı məktuba yazır, həmən Romaya göndərir. Böyük ruhaniyə o məktubu oxuduqdan sonra İslam dinini qəbul edir. Ki, Fatihə surəsinin bu qədər bərəkəti var. Allah Tealanın and verək, onun izzət cəlalına Fatihə surəsinə xatir, günahlarımızın üstündən qələmi əf çəksin, gələn günlərimizi xeyrən bəddəl etsin. Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim, inna əteynəkəl kəvsər, və salli rabbika vənhər, inna şəniəkə huval əbtər, sadəqəllahul əliyyul əzim.